Və bu gün yüzlərlə gənc çağırışçı hərbi xidmətə yola salındı. Yüksək əhval-ruhiyyə ilə. Bəli, bu gün Azərbaycan xalqının qəhrəman övladı Mehdi Hüseynzadənin abidəsi önündə çağırışçı gənclər müddətli həqiqi hərbi xidmətə yola salınıb. Ölkəmizdə gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə edilməsi istiqamətində həyata keçirilən işlərin müsbət nəticələr verdiyi, onların müddətli həqiqi hərbi xidmət keçmək üçün ordu sıralarına böyük ruh yüksəkliyi ilə yola düşmələrindən görünür. Bu, hər Azərbaycan vətəndaşının bir borcudur. İşğal olunan torpaqlarımızın geri qaytarılmaq üçün əlimizdən gələn hər şeyi eləməyə hazır və bununla gurur duyuruq. Bu günləri biz hərbi xidmətə yollanırıq. Mən ümid edirəm ki, hər bir Azərbaycan vətəndaşının borcudur ki, öz vətənə borcunu qaytarsın. Azərbaycan-Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Yasamal rayon şöbəsinin sədri Bəhram Şeydayev çağırışçıların vətənimizin keşiyində ayıq-sayıq dayanmalarını, komandirlərin tapşırıqlarını layiqincə yerinə yetirmələrinin vacibliyini bildirib. Ən inkişaf etmiş, yəni ölkələrin orduları sırasında addımlayır Azərbaycan ordusu. Və bu gün də bizim gənclərimiz ordu yola salındı, getdilər. Onlar öz hərbi hissələrində, yəni ki, 3 ay gənc əskər təlimi keçəndən sonra tam orduya hazır şəkildə xidmət edəcəklər. Sonda çağırışçı gənclər Azərbaycanın üç rəngli bayrağını öpərək vətənə sədaqət andı içib və ordu sıralarına yola düşüblər. Lalə Ülvi qızı İbrahim Orucov, Orxan Şükür, Space.